Salam əziz şagirdlər. Bugün sizə quşların tənəffüsü haqqında məlumat verəcəm. Deməli biz bilirik ki, quşlar ağciyərlərinə tənəffüs edən canlılardır. Yəni tənəffüs orqanı ağciyərlərdir və atmosferin oksigenindən istifadə edirlər. Quşlarda bilirsiniz ki, tənəffüs prosesi iki qat tənəffüs adlanır. Nəyə görə iki qat tənəffüs adlanır? Çünki bir tənəffüs aktında iki dəfə onlarda qana oksigen daxil olur. Nə deməkdir? Biraz açaq. Biz bilirik ki, tənəffüs aktı iki ardıcıl prosesdən ibarətdir. Nəfəs alma prosesi və nəfəs vermə prosesi. Quşlarda hər iki prosesdə həm nəfəs alarkən, həm də nəfəs verərkən ağciyərlərdəki oksigen kapilyarların divarından qana keçir. Yəni, qan oksigenlə zənginləşir. Normalda digər canlılarda, məsəl üçün, götürək məməlləri, eləcə insanı da götürə bilərik, ancaq nəfəs alma prosesində qana oksigen daxil olur. Amma quşlarda hər iki prosesdə, ona görə iki qat tənəffüs adlanır. Biz bilirik ki, quşlarda ümumiyyətlə hava kisələri vardır. Yəni, bu hava kisələri dərinin altında ola bilər, daxili orqanların arasında ola bilər, əzəllərin arasında ola bilər, hətta borulu sümüklərin içərisində də olur hava kisələri. Və quşlarda hava kisələrinin ümumi həcmi ağciyərin həcmindən təxminən 10 dəfə çox olur. Hətta uçan quşlarda hava kisələrinin həcmi daha böyük olur. Və quşların ağciyərinin hər iki tərəfində, yəni ön və arxa tərəfində iki əsas hava kisəsi vardır. Ön hava kisəsi və arxa hava kisəsi. Hava kisələrində həmişə hava olur, yəni hava ilə dolu olur və hava kisələri heç vaxt qaz dəyişimində iştirak etmir. Qaz dəyişimi yalnız ağciyərdə gedir. Yəni, nə deməkdir bu? Yəni, qanı oksigenin keçməsi, qandan karbon qazının çıxarılması ağciyərlərdə baş verir. Hava kisələri sadəcə havanı toplamaq üçündür. Bu şəkil 10-cu sinif kitabından götürülüb. Burada bir baxaq birinci nəfəs alma aktına. Baxırıq ki, quş nəfəs alarkən oksigenlə zəngin qan, hava daha doğrusu, ilk olaraq arxa hava kisələrinə dolur və ağciyərin bir hissəsini doldurur. Ağciyərin bir hissəsinə xarici mühitdən oksigenlə zəngin hava gəldiyi üçün ağciyərlərdəki hava ön hava kisələrinə doğru qovulur. Bu olur nəfəs alma prosesi və bu zaman gördük ki, ağciyərə oksigenlə zəngin hava daxil oldu. Deməli, ağciyərlərdə oksigenlə zəngin hava, yəni oksigen kapilyarların divarından qana keçəcək. Yəni, qan oksigen keçdi. Çünki ağciyərlərdə biz təmiz havanı, oksigenlə zəngin havanı gördük. Nəfəs alma prosesində isə ön hava kisələrinə nəfəs alma aktında qovulan həmin o karbon qazı ilə zəngin hava təzdən verilir xaricə nəfəs vermə prosesində. Həmçinin o ağciyərin nəfəs alma prosesində ağciyərin bir hissəsində qalan o karbon qazı ilə zəngin olan hava da kənarlaşdırılır. Deməli, nəfəs vermə prosesində həm ağciyərdən, həm də ön hava kisələrindən hava quşun bədənindən kənarlaşdırılır. Nəticədə arxa hava kisələrinə dolmuş oksigenlə zəngin hava yenidən boşalmış ağciyərlərə gəlir. Biz gördük ki, nəfəs vermə aktında da ağciyərlərə oksigenlə zəngin hava daxil oldu. Beləliklə, biz müşahidə etdik ki, həm nəfəs alma, həm nəfəs vermə aktında quşun qanına oksigen daxil olur. Ona görə də bu iki qat tənəffüs adlanır. Ümumiyyətlə, quşlarda tənəffüs prosesi, yəni oksigendən istifadə daha çoxdur. Bu 10-cu sinifin kitabında da qeyd olunub. Yəni bu məməllərdə maksimum 25%-dirsə tənəffüs zamanı oksigenin qana keçməsi, quşlarda artıq bu 90%-ə qədər çatır. Yəni havadakı oksigendən istifadə edirlər. Bu qədər. Bir də onu qeyd eləyim ki, yəni biz düzdür, kitabda belə bir cümlə var ki, uçuş zamanı iki qat tənəffüs edir quşlar, ancaq həm uçan quşlar, həm də oturaq quşlarda iki qat tənəffüs prosesi həyata keçirilir.